Mən o hissləri insan nətər deyim, başa salmaq olmur. Onlar elə bir hissdir ki, yenə deyirəm, elə bir kəlbəcəri kimi yox, elə bir kəlbəcəri kimi deyil. Elə bir hərbiçi kimi onun o Qarabağımızın bir-bir azad olunduqca keçirdiyi hisslər həyatda bir hərbiçinin keçirdiyi ən gözəl hissdir. Yəni o hissdən gözəl hiss mən inanmıram ki, bir hərbiçinin ürəyində ola. Yəni nə cür, necə ki, nətər ki, baxın, elə adi bir şey deyim, elə adi bir döyüşçümüz, məsələn, erməni ilə döyüşəndə televizorda, baxın, erməniyə qalib gələndə nə cür sevinir, nə cür onun reaksiyaları, adicə hələ elə bil, heç döyüş şeydir də o, məsələn, turnikdir, şeydir, ringdir, adi ringdir, məsələn. İndi görün, döyüş meydanında qalib gəlmək erməniyə 92-93-cü ildə şəhid olmuş qardaş, bacı, analarımızın qanını almaq, bir hərbiçinin üçün görün, nə deməkdir bu? Bir hərbiçinin, yəni ondan böyük bir hiss yoxdur. Kəlbəcərimiz də ki, Qarabağ ata yurdumun, baba yurdumun alınmağı, o da həddindən artıq başqa bir hissdir. İnşallah mənim həyatda ən böyük orzum olub. Gedəm ata yurduma, baba yurduma, o yurdu ziyarət eləyəm. Həmişə babam danışırdı, Allah cəmi ölənlərə rəhmət eləsin. Gözəlliklərindən, o yerlərdən həmişə danışırdı. İndi mən deyirdim, həmişə atam o günlər deyirəm ki, keşişə babam sağ olaydı. Həqiqətən elə birlikdə qalxardıq o dağlara. Mən Kəlbəcərdən çıxanda bir yaşım olmamışdı. Siz inanın ki, burada biz, and olsun Allaha ki, yaralını mən təqiq apara bilmirdik. Aparmayayım məni, mən qoy ölsəm də burada ölüm. Qoy döyüşüm axıra qədər, şumu itirənə qədər məni bir əsgərimiz var idi, Nurlan adında bir əsgərimiz var idi, qəlpə ürəyin üstündən girmişdi. Bunu biz götürəndə qospitala, qayıtdı ki, yoldaş çavuş, mənə qayıtdı ki, yoldaş çavuş, nə olar, huşumu itirənə qədər mən aparmayayım. Qoyun, huşumu itirənə qədər minamiyot adım. Biz minamiyot bölməsiydik. Dedi, qoy, huşumu itirənə qədər mən minamiyot adım. Huşumu itirəndən sonra məni hara istəyirsiniz, apararsınız. Çox şükür, həkimlərimizin fəal olmağı nəticəsində hal-hazırda sağdı. Bəli, bandisədə yatır hal-hazırda, düzdür, yarası biraz dərin idi, ürək nahiyyəsindən idi. Sağdır. Burada da bizim çox belə ürəkli, ciyarlı qardaşlarımız var. Çoxu, mən məsələn bu istiqamətdə ürəksiz adam görmədim. Var idisə də çox az idi. Var idisə də çox az idi. Onlar da istər-istəməz insan qorxu, bu müharibə başlayanda mən həmişə uşaqlara deyirdim ki, İndi mən müharibə görmüşəm, məsələn, aprel, məsələn, ondan əlavə Tərtər rayon, ön xətt rayondur, pastayanı güllə səsi ilə böyümüşük. Həmişə deyirdim ki, uşaqlar, qorxmayın, qorxu insanın ürəyində maksimum 1 saat ya 2 saat olur. 1-2 saatdan sonra biz düşməni qırdıqca ürəklənəcəyik. Həqiqətən də elə oldu. Maksimum 1-2 saat, 1-2 saatdan sonra həyəcan da itir. Stres də gedir, hər şey, hətta eşitdikdə ki, biz qırırıq onları. Komandanımız demiş, Ali Baş komandanımız demiş, iti qıran kimi qırırıq onları. Onda insan daha ürəklənir, daha fərəhlənir. Videolarımızı vaxtında izləmək üçün kanalımıza abunə olmağı unutmayın.